Sözünü düzeltəcəm. Ey pınya, sen kulağını açmışsan başından. Sen öyle sen eşidən bilən, o Əsmərlə ikiniz birləşib, bibimə proto, nəsə iş görürsən. Bunlar ömür boyu düşmən olurlar. İndi nətər oldu dedə, bunlar mehriban oldular. Az onda bilirsən nələr var, onu ilan çalsın, ilan çalsın onu. Elə doğrudan da ilan çalsın, bir ayağı çolaq olsun. Gələ. Az böyle vanla getirirler. Ne getirdim de, neyin emeliyim? Elimle getirdim, ayağımla ne fark var, getirdim de. Belki götür başıma vurasam vanlanayım. Hadi görüm ne sirdim var mı? Oğlum gönder. Həmzə dayını gördüm. Tehdi ölürdü, ay məsbih. Bu yanda böyle göçek bir dene gəlin var mı deyil? Kim idi az o? Ne məsləhətdə onu delə günə. Görən evdədilər. Evdə olarlar ər arvat, harda olasıdırlar ki? Aa. Nə olub? Ay Nuru. Nə olub ay qız? Ay Nuru. Üstə yanmışdı, başı gicəlləndi, yıxıldı. Ay Qəmzə, gəlməyinə gəlmirsən, bir dur bunun ayağına bax gör. Ah, nətardır, çay xoşunuza gəldi desin, mənim də xoşuma gəldi. Bu məmiz harada qaldı, bir zəlil olmuş, bel qırılmış harada. Sən gəldi, axı keçdi oyunu. İndi gördün mü? Ay, nəyə bağlıysam? Nə olsun burada? Sən toyum da içi. Bilirəm da, elə bir iki təzə olub mənə toy. Bir dəfə olmuşdum, daha örgəncə əliyəm, narahat olma. Üzümü artdıram, bu yarpaqları. Ayə, bu pencəyini dəyiş, şalvarını dəyiş. Belə millət diyanı, gəlini dalıca getmək lazım. Bu nədir? Mən giymişəm, qonşu, hər şeyim hazır. Başımda papağım, pencəyim, hər şeyim, narahat olma. Gel, tez elə. Gözlüyü millətlə, əlin üzərdə gəlmə görək. Çağrı var mı kız tarafta? Keş görək, tez eləsən de çağırırlar. Buyur. Bura keçək biz. Nə oldu? Düz yerdə yeriyə bilmirsən, yer səndə. Otur görüm.
Mami, təbrik edirəm, mami. Gözə gəldim. Ay, yaxşı, sağ ol. Təbrik edirəm. Qız, gözə gəldim. Öldüm, bu da bəsdir da. Öyüm eşim budur. Burada qalacaq, getməyəcəm şəhərə. Yalandan deyirsən ki, gəl şəhərə. Vay, döyüm öz öyümüz, öz eşim. Sən mənə demişdin ki, mənim evim saraydır. Belədir da o tərəf. Bu tərəf görünür, o tərəfdən yaxşı görünür. Ya, buraya da mənim. İndi müğənnilər çağırmışam, qoy oxuyacaqlar, qulaq asaq. O nə maşındır gətirmişsiniz mənim üçün, sındıq şüşəli? Maşın mənimdir. Bəs sən dedin, mənim başqa maşınım var. Öyle bu yaxşıdır da, cəmaat bunu tanıyır. Xoşbəxt olsun, hə? Hə, olsun. Hə, olsun, xoşbəxt olsun. Xoşbəxt olsun. Xoşbəxt olsun, hə? Xoşbəxt olsun.
Yaxşı, çox sağ olun, gəldiniz, iştirak elədiniz, indi gedə bilərsiniz. Düzülün. At görüm, uşaqlar siz də gəlin. Bir, iki... Axı, mən evlənməm. Üç. Ay Allah, pardon. Xala oradan şübhələm görəsən, bu Qəmzə də ortalığa çıxmağa vaxt tapdı. Bəlkə jalə deyib. Qoy bir dənə mama, bir dənə yığım mən. Hə, mama, salam, necəsən? Neynirsən? Bu jalə bizdədir, bir dənə ver də telefonu ona da. Bir dənə ver. Az jalə, eşidirsən? Sən heç kəsə işinə deməmsən, hə? Necə yəni? Mən elə hiss edirəm ki, xala nəsə şübhələnib. Sən bax ona bir söz deyəsən, sonra məndən incimə də. Gör sənin başıma mənlə oynasacam. Dedim də mən sözümü sənə. Bax indi. Deməm sən də sənə, yaxşı, yaxşı. Ay Allah, mən neyinim? Neyinim sabahları məni? Hara çıxım? Ayağımı necə qırım mən? Ayağımı necə qırım mən?
Bir kez çıkın bura. Çıkın bura. Çıkın bura. Salın başıma, bəlkə bu pinəkandan yıxım özümü yerə, yıxım özümü yerə. Ay, Foxy, Foxy, ay, vay, ooo, oy, əlim ay Allah, əlim. Öldüm, öldüm. Yox, yenə düzəlmir, bəlkə ayağımı qapının arasına qoyum. Hə? Bəlkə ayağımı qapının arasına qoyum. Yox, ürəyim gəlmir mənim. Mənim ürəyim gəlmir, bilmirəm neyiniyim. Allah, mən haranın daşını tökün başıma. Mən neyiniyim, ay Allah. Bəlkə jaliyə zəng eləyim, gəlsin, itələsin, nəsə eləsin. Gecəm, mənim də başım çatmır. Sonra götürsün, telefona çəksin, qalım, ipim qalsın onun əlində. Ay Allah, mən neyiniyim? Haranın daşını tökün başıma. Ay Allah, mən neyiniyim, ay Allah, mən neyiniyim, ay Allah. Mənlə başım xərəb olub, nə axtarıram, mən? Bəlkə gedim qəmzə edeyim, açım sizi deyim də ona. Mən də bir gün gördüyüm adama gedirəm şey, deyirəm ki, məni pakırvat elə. Başım xərəb oldu, yürcə mənim. Ay Allah, mən neyiniyəcəm, neyiniyəcəm, necə bu sizin üstün? Açılmasın ya Rəbbim, bir dənə bu sizin üstü açılmasın. Ay Allah.
Qoy. Başıma cox yer, büküm doz. Az, sən kimsən bizim qapıda? Mən? Hə, yox bir mən. Mən bu evin gəlinim. Qoy, haçanla? Elə bu gündən. Qoy, bismillah, başıma cox yer. Bu, dədə, sənə, qapıya gəlin, gəlin. Kim gəlib az? Gəlin, deyir ki, mən qoyun gəliniyəm. Sən işlərin mağaz. Yox, hə, bu da bilməyəcək, dədə. Dedim, az sən kimsən bizim qapıda? Dədə, çamadan azadla gəlib, ev eşiyyə gəlib. Bəlkə bibim ölmüşün adamlarındandır. Az, bibimlik deyil. Deyir ki, mən boya yaxın gəlmişəm. Ha? Dedim, açandan dedi bu gündən. Az, təfənə indi gün vurur, gəl görüm, ağzıma gələn danışma, gəl görək. Yavaş, haya, yavaşlana, yavaş. Yavaş, sənə yıxlarsan. Oy, başımıza gələnlərə bax, dədə. Aya, bu ceyran nə əzir burda, aya? Tanıyırsan, dədə bunu? Az, dədən gör, haqqı mən bunu gör. Az, elçiliyə getmişdik. Aya, hə, dama, odur, dama, odur. Özünü soğuşdurur da, ha? Odur, özünü soğuşdurur. Aya, gəl, gəl, yəqin, yenə özünü soğuşdurmaq istəyirsən, ha? Buraya nəyə gəlib o, bə? Dədə, dədə, gəl, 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 Uff. Azı solumu düzəlsən, otur. Ay, imkan bir dana bir, otur. Ağız Ceyran, sən nədirsən az burada? Hay, nə itiribsən, axtarıb tapanmışsan az? Hay? Qışqırma. Hay? Bilirsiniz nə var? Xahiş eləm, biraz mədəni daşın. Birincisi, sizin oğlunuz Qəmbər məni sevir. Birbirimizi sevirik. İkincisi də ki, mənim adım ondan çıxır. Mən nə armalıyam? Kənd üçün də rüsva olmalıyam. Bəri bax, mənim oğlum uşaqdır. Sən qoca kaftar. Utanmışsan, qadanla bəri gəlibsən, mən özümü mənim oğluma sırmaq istəyirsən. Hay! Bilirsiniz nə var? Heç əziyyət çəkməyin. Heç ayağa da qalxmayın. Mən bu evdən gedəsiz at deyiləm. Mən nənəm rəhmətli deyərdi ki, qız bir evə girdi, o evdən onun ancaq meyidi çıxmalıdır. İndi əziyyət çəkməyin qədər. Mən gəlmişəm, heç arada gedəsi deyiləm. Bəs sağ ol. Azbaşı, narahat olma. Elə bir əzdənən alam sənin meyidi çıxaracaq bu qapıdan çölə. Yaxşı deyiflər. Nə yoğurdum, nə yaptım, hazırca kökə tapdım. Buna deyifləri. Bu qəmbər arda deyə bəs. Gəlsin bir mənim yerimi göstərin də. Dedim mən bir hazırlanım, bu eşlərimiz adımı açım qoyum otağa. Yer ver eləyin, əynimi başımı dinləşib düşmə həyətin canına. Qəşə-qəşə buralar, otun alağını eləyin, vırım, tərtəmiz eləyim. Gül çiçəliyim, ona bax, həyət əldən gedir. Arvad. Hacan. Qəndam. Can dədə. Ayağa. Ayaq, dur, dur. Bunun yerini göstərin. Baş üstə. Baş üstə, dədə, baş üstə. Gəl. Mən ara parısızsız belə. Yerimi göstərik, gəl. Hərdən gəlibsən ora. Gəl. Gəl. Gəl, gəl. Aparmayın. Gəl. Gəl. Çıx az. Açır. Çıx az. Çıx. Az, yer gəl, gəl. Ala, bu da sumkan. Yer azan öyə. Bu nə elədi o? Bunlar sırf dəlidir ki. Hə, xalon necə baxır sənə? Bu əqqablar gəndə gözümə girir. Aseç bacundur da, deyirəm bir qapının ağzını səliqəyə sal, əqqabları düz qoyduyunən. Heç bir baxır bəyəm səliqə səhmana, bilmirəm yenə haradadır, itib, yoxdur. Hə, neyinizsə, nə var, nə yox? Yaxşısan? Hə, hə, xalon necədir sənə? Həri? Ay qız, gir qılığına da, özü şirir elə, istər özü bir çayçız ona, bir yemək zad elə, xoş olam elə ginə. İstər özü bir. İstər özü bir, bir dənə uşaq olsun, heç olmasa. Sonra min sür onu. Bacı mənimdir, mən deyirəm səni, başı sağırım. Sən onun obri üzünü görməm səni, ona görə deyirəm. Həkimə, nə yaxşı günahla çıxıb. Hədi tanışım var. Get də, nə qədər biz geri pul xərcləyəcəyik. Görə, yuxuda dilə görmüşdüm. Görmüşdüm ki, daha xısamırsan. Get qızım, qoy aparsın, get ginən.
Biraz mehriban ol oyuna, koy həkimə də aparsın sən. Həri, həri. Hə. Az güc olmuşsan. Maşını ada salmaq nədir? Az sakit otur yerində. Ay qız, eşitmirlər səni. Eşidirsən, Nərgiz. Sən maşını Gülbalanın adına saldın ha. Söy, gəlb otursan yanımda eləmiş. Nə badə? Nə badə? Dağıdaram, ey aləm yeb. Sən neyin yerəm? Qudurdular, ey onlarda. Yo, yo, sakit otur. Maşını zadada salmaq yoxdur. Məndən icazəsi seçin eləm, eşidir. Ayma, sarbaşanı. Əgər düzəsin. Ay qız, sənə sarbaş lazımdır. Yalansın deyək, həmşə gəlb qabağıma qaçırdı, mənə qarşılayırdı, ona görə soruşuram da. Hə, yaxşı, yaxşı, sonra danışarım ki, yaxşı. Heç bacın idi. Nə deyir ki? Heç nə, nə bilmiyəm. Sənim canım, yenə nə haqqa verir, ay mama orda. Əsəbləşirəm, nə bilim, bilməm nə olacaq. Nigaranam da qızım, bilmirəm. Ay mama. Sən niyə gec gəldin, edə oğda? Mənim başım qarşıydı, sən də meydan suluyursam. Nədir, Gülağa ilə getdi, gəzdi, hava qəşən qeydi ona görə. Gülağa ilə gəzdi, bildim, vaxtında gəldi. Ay mama, saat neçədi ki, səndə ki? Nə olubdur ki? Yaxşı, yaxşı. Lab geridə qalmışsan, e? Gələn kimi sarıbaş, sarıbaş. Bəxtə baxı, ondayı. Bir adam bir gələr, mama, necəsən? Bir adam anasını soruşar. Sən xeyr olanı soruşursun. Ay, mama, sən başqa, o başqa. O mənim qabağıma qaçır. Qabağ qarşılıyırdı, xoş gəlmizə, xoş gəlmizə. Daha qaçmayacaq qabağı. Daha birinci, axırıncı dəfə gördün hələ onu. Niyə? Heç nə. Nə olub ki? Göndərdim, getdi. Kim o sarıbaşı? Necə? Necə, necə? Necə gəlmişdi, elə də çıxdı, getdi. Baba, qırğın. Göndərə bilmədi, nə olacaq? Ay, qız, sən demək Rusda ölmüş, e o. Aa! Qoşulub nə hilə ilə Atova gəlib oradan. Restoranım yoxdur, bir də restoranımız. Gəlib ki, o restorana ye dursun. Restoran da mənim atamındır axı. Təsəvvür elə gələn ki, mənə atamdan qalıb. Bunun da atası işsiz idi, əmim. Gətirib işlərdə. Atam gətirib yanında işlərdə, indi deyir ki, nə qopartdım, qopartdım da, istəyirdi ki, nəsə bir yiyə dursun. Gördü, yox, mən onca hərifdə öyrəm. Papa necə inanıb ona? Hə, nə bilim, gerə o at ondan sorur. Nəsə, qovladım, çıxdı, getdi. Aaa. Bir dəqiqə deyən idi, indi burada ikisimiz idi, özümüz idi. Toyda onu aparmaq idi, qızım özü apardım, day. Birinci cümdün qabısını durdum. Maşının qabağına elə hücum çəkmizə çıxmışam. Ay, ürəyim açılmışdı da. Ay, biz bir deyək edək. Bacımın toyudur. Bacı, elə yüngüllü gəlmək olar. Nə olacaq ki? Sən yükümü qızsan, bir özü aparmağı bilginəndə. Elə şey olar. Neynəmişəm, imama, neynəmişəm. Yox, özü yaxşı aparmadım. Qapısını durmuşam, əcəb eləmişəm. Kəndə çıxa bilmirəm, ey, küçəyi. Hamı deyir, o qızın özünü yeyil aparıb. Denəm, mənim qızım belədir. Hamı, sənə görüb, sən nə qədər kətdən söz götürürəm, hamıdan. Kənddəkilərin də işi gücü qutarıb da, bütün günə də səhəni... Özüm bilirsən, kənd yerində yaşayırıq da. Da, giyinirsə də giyinbə dəyinmirəm. Üçün sözlə aparmaq var. Ne giymişəm, ay mama, mənə nə olubdur, bax, ne giymişəm ki, neynəmişəm ki, mən? Belə olmaz, axı, qızım. Ey, mama, sən Allah bəsləyək, onlara qulaq asma. Onlar hamısı geridə qalıb, hamısı dünya görüşləri zəifdir onlar. Sən ilə əldə gedib gör, nə əldə eləmirsən, nə eləmirsən? Nə deyək, Gülağa ilə indi gəlirəm. Gülağa ilə evlənəcəm, toyumuz olacaq. Ay, mama, bəs mənim məsələm nə oldu, mənə alırlar, xalam mənə alır. Az bayaqdan ona danışıram da. Hə, nə oldu? Dedim, özü yaxşı apar günə ki, bacımın da məsələsini düzər. Bilmirəm idi, Atova deyək, ha? Belə deyirsən, papa, papa, zəng elə Atova. Başa sal onu, bir evdə otursun, bir söhbət eləyək, bir tapıram bəyəm. Bir söhbət elə Atova deyək ki, bir dənə sənə maşını alsın. Papa Nərgizə gələndə yaxşı aldı. Hələ xəbəri yoxdur ki, bacım qırğın eləyir. Nərgizə deyib ki, maşını sal günün oğlumun adına. Hə, mən də deyirəm, yox, Nərgizə demişəm ki, yox, salma günə. Mənim özümün planım var, axı. Qoy sən yerbəyir eləyir, sonra o maşını salacaq. Ay, düzdü, düzdü, baba. Bilməzsən qədrimi. Niyə bilmirəm, ay baba. Kim deyə o sarı baş qabağımdan qaçır hər gün? Ona görə soruşdur sarı başı. Onun adını çəkmir, salı, ürəyim bulanır. Gəl, düş qabağıma, gəl. Nəyi təmirsən, ey məni? Elə bir sürməyə sana qalsın. Orada mənə cavab deyək, təmək heç görmüşəm sənə. Bir dənə 10 dəqiqə ki, tez keçsəydi, mənim canım qutarardı. Salam elək. Qəmzə doktor buradadır. Ay, qız, sən kimi soruşursan, gəl, düş qabağıma. Öz adamımızdır. Keç.
Doktor. Keç görüm, keç, keç. Burada saat var. Hə, bak, divarda var. Eş gələndən saata baxırsan, nə oldu, nə xəbərdir? Hayır. Orada neş oturmuşsan, dur gəl bura. Oturmuşam da burada. Həkimin yanında otur yine. Yok, gel bu. Gel kızım. Dur, gel, dur, dur, otur. Ay Gamze, apar bunu bir ayağını göster. Görün ki bunun ayağını üç aksayır. Deysen burada yaxşı həkim var. Səhər də bir stəkan çay içmişəm. Heç özüm yaxşı hiss eləmir. Böyle halım böyle bir təhər deyə. Bəlkə təcrübəndir Şubayın abla. İstəyirsən yoxlayım. Böyle gələ, şey, adamların hələ təcrübə düşəcək də. Bilmirsən başımına gəlib. Yaxşı olar, bir səbr elə. İndi gedərik, rengini eləyərəm. Gəlinimizi. Bir ağzım quruyor, bir stakan çaydan zaten. Eşi çay içmeye gelmişsin bura. Ne olur be, bir daha bir stakan çay içeyim de hemen de. Ciğerim yanır ya mənim. Ne olur be, gelenler çay istiyorsan ey. Neyim sen səhər tezlerinden? Hiç mən özüm de özüm yaxşı hissedemirəm ey. Piberi halım pisdir. Bilmirəm ne olur mənə. Bu saatte gitmeyi bilmirəm. Hiç olmasa bir stakan su verərdiniz. Yanırım ey, bilmiyorum. İndikilerle bacarmak olur. İstidir, hala istidir. Su benim yangıma parmırlar. Çay istiyorsan su. Çay, çay bir tane çay. Peki bir sen bir tane deyersen yemeği de getirsin sen için bura. Yok, diyetadayım. Nermin de bir tane su getir. Zahmet olmasın. İndikilerle bacarmak olur. Ay Gamze bak gelir ey, gel bak bunu bir ayağını göstereyim de. Gedek de ona bak, ben ne deyirəm. Bir stakan ne oldu yok su gedek, çaydan da. Gedek, həkim gecikir de, həkimin iş vaxtı bitir. Ben korkuram, Gamze xan renginden ben korkuram. Az gedek, gel həkim baksın sen ayağına getir. Toplamır adamı. Həkimin iş vaxtı bitir. Gedek bir dana tez. Göstərək həkimə, qaydaq gedek. Yaxşı mı? Çay da içərik, lazım olsa gedərik çörək də yiyərik. Aa, sənə ne oldu? Boy, boy, boy. Sənə ne oldu? Düz var. Yes! Arkala! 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 Ne oldu su bana? Ne oldu? Git su getir de. A su getirin de. Ay Allah! Ay Allah! Ay Allah! Sənə elə dərman verməmişdim ki, buradan çıxıb gedə biləsən. Çox əl ayağıma dolaşırdı. Düz bir həftə buradasın. Düz bir həftə burada. Mən getdim. Ay Məsmə. Ha? İti bağlayıbsan, nə? Abi iti bağlamışam, iti yoxdur. Bəri gəldin, ha? Hə, gəldim. Həmişə gəldin. Gəldim. Həyət görməz. Bu qoyunların yeməkdir. Sən, az ürkütmə, qaçarlar. Qaçmazlar, nə qəşəkdirlər bunlar. Qəşək günün olsun. Sağ ol, günün. Bəri bax. Ha. Abi səndən bir şey soracağım. Soruş. Görəsən, büyüsü inandı mı ki, Həmzənin yanında arvat var imiş? Mən elə demədim ki, o inanmasın. İnanıb. Hə. İnanıb. Bəlkə inanmadı. Deyirsən inanar, hə? İnanmaz, mən də onu sübut eləyərəm. Nəyinə sübut eləyəcəksən yaxşı? Yiyin mənim qara gücüm. İndi mən sübut eləyim. Sən də gör, ay Məsmə. Az inanıram, inanıram. Hmm. Sən sübut eləyərsən, inanıram. Görəcəm bənə. Sən düğünü yola salsan... Hə? Bax bu qara kuzunu görürsən mi? Bax, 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 bu ülkəyi. Çəpişi mi? Dədəmin görək onu sana verəcəm. Doğrudan? Hə. Onda sən çəpişini hazırla. At hazırla, hazırdır, hazırdır. He. Bax bu kələ kötür gözüm üstə. Sağ ol. Kurbandır sana. Sağ ol. Sən, bəri bax. Ha. Sən onu yola sal, onu yola sal kessin. He. Salacaq. Korka, korka, ha, yaxşı, korka, yaxşı. Korka, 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 korka. Harada Sarbaş, niye çıxmır qabağıma? Yok, dinlə də sən. Bana baxır aralara, sən bana hayallara gedib, belə eləyib. Ay, yox, ey. Dinlə bir dəqiqə gözüm, sən Sarbaş lazımdır. Bu yerində, bu yerində. Ne deyəsən indi? Eyvallah, bax. Yox, elə dönmə. Elə dönmə. Yox, sən demək ki, icazam sən eləmə. Ayma. Bir mədimiş. Gəl buraya, qalqı da giyir. Gəl, düş qabağıma. Ne diyeyim? Ben qabağda gedim, qabağda getmedim. Baktım ha. Qarı baxın. Təcrübəsi ölçüm. Sən aldıq, onu bir dənə. Şeylə danışma.
İstəyirsən? Hə, axı dostumdur, hə. Bir də ciddi sifət al. Telefona yalan cımıran ha. Köyde ya göndob nedir? Bir istakan kurban olmuş çay. Abi. Ne kızarın Sen öyle derman vermemiştim ki buradan çıkıp gidebilesen. Sonra ne? Hele bir evde buradasın. Biraz çekildi. Ben gittim sağ ol. Yaxşı, çox sağ olun, gəldiniz, iştirak elədiniz, indi gedə bilərsiniz. Düzülün. At görüm, uşaqlar siz də gəlin. Bir, iki... Ata, mən evlənməliyəm. Gəldim. Üç. Ay Allah, pardon. Xanardan şübhələm görəsən, bu qəmzə də ortalığa çıxmağa vaxt tapdı. Bəlkə şahalə deyib. Qoy bir dənə mama, bir dənə yığım mən. Hə, mama salam, necəsən? Neynirsən? Bu şahalə bizdədir. Bir dənə ver də telefon ona da. Bir dənə ver. Az, şahalə, eşidirsən? Sən heç kəsə işinə deməmsən? Hə? Necə yəni? Mən elə hiss edirəm ki, xala nəsə şübhələnib. Sən bax ona bir söz deyəsən, sonra məndən incimə də. Gör, sənin başıma mənlə oynasacam. Dedim də mən sözümü sənə. Bax indi. Deməm səndə sənə, yaxşı, yaxşı.
Ay Allah, mən neyim? Neyim sabahları məni? Hara çıxım? Ayağımı necə qırım mən? Ayağımı necə qırım? Bəlkə çıxım bura. Çıxım bura. Çıxım bura. Başını salın başıma. Bəlkə bu pilekandan yıxım özümü yerə. Yıxım özümü yerə. Aa! Ay, Faxi! Faxi! Ay! Vay! Oo! Oy! Əlim ay Allah! Əlim! Oo! Öldüm. Öldüm. Yox, yenə düzəlmir. Bəlkə ayağımı qapının arasına qoyum. Hə? Bəlkə ayağımı qapının arasına qoyum. Yox, ürəyim gəlmir mənim. Mənim ürəyim gəlmir, bilmirəm neyiniyim. Allah, mən haranın daşını tökün başıma. Mən neyiniyim, ay Allah. Bəlkə Jaliyə zəng eləyim, gəlsin, itələsin, nəsə eləsin. Gecəmə, mənim də başım çatmır. Sonra götürsün, sizə telefona çəksin, qalım, ipim qalsın onun əlində. Ay Allah, mən neyiniyim? Haranın daşını tökün başıma. Ay Allah, mən neyiniyim, ay Allah. Mən neyiniyim. Ay Allah. Mənlə başım xərəb olub, nə axtarıram, mən? Bəlkə gedim qəmzə edeyim. Açım sizi, deyim də ona. Mən də bir gün gördüyüm adama gedirəm şey, deyirəm ki, məni pakırvat elə. Başım xərəb oldu, yürcə mənim. Ay Allah. Mən neyiniyəcəm? Neyiniyəcəm, necə bu sizin üstünə? Açılmasın ya Rəbbim, bir dənə bu sizin üstü açılmasın. Ay Allah.
Tuy, başıma çok herif kim doz? Az, sen kimsin bizim kapıda? Ben? He, yok bir ben. Ben bu evin gelini. Tuy, Hasan'la. Ele bugünden. Bismillah, başıma çok herif. Bu, dede, sen ha? Ha, bismillah. Kapıya gelin, gel. Kim gelip abi? Gelin, deyir ki, ben bugün geliniyim. Sen işlerin mağaz. Yok, hayır, bu da bilmeyecek dede. Dedim, sen kimsin bizim kapıda? Dede, çamadan azadına gelip, ev eşiyle gelip. Belki bibim ölmüşün adamlarındandır. Az bibimlik deyir. Deyir ki, ben bu evin yakın gelmişim. Ha? Dedim, Hasan'dan dedi bu günden. Az tefene indi gün vurur, gel görürüm, aklıma gelen danışma, gel görürüm. Yavaş, hayır, yavaşlana, yavaş. Yavaşlana, yıklarsa. Huf. Vay başımıza gelenlere bak, hey dede. Ay, bu ceyran ne yazır burada, ye? Tanıyorsun dede bunu. Az deden gör, akı ben bunu gör. Az elçiliğe gitmiştim. He, tamam, oldu, tamam, oldu. Özünü soğuşturur da, ha? Özünü soğuşturur. Hayır, gel, gel, yakın gene özünü soğuşturmak istiyor sana. Buraya neye gelip o be? Dede. Çok tanıştı, niye gel göre, dede, gel göre. Dede, cerceğizine gelip, hey dede, cerceğizine hazır gelip. Kimin yarısı? Uf. O da solumu düzelsen mi oturur? Ay imkan bir dana bir otur. Ağız Ceyran, sen ne edirsen az burada. Hay, ne itirifsen aktarıp tapanmışsan az. Hay. Kışkırma. Hay. Birsiz ne var? Xahiş edelim biraz mədəni danışın. Birincisi, sizin oğlunuz Qəmbər məni sevir. Birbirimizi sevirik. İkincisi de ki, benim adım onunla çıxır. Ben ne armalıyam? Kendi içinde rüsva olmalıyam. Bəri bakayım, benim oğlum uşaqdır. Sen koca kaftar. Utanmışsan, madalına bəri gəlibsən, mən özümü benim oğluma sırmaq istəyirsən. Hay! Birsiz ne var? Hiç əziyyat çəkməyin. Hiç ayağa da qalxmayın. Mən bu evden gedəsiz at deyiləm. Mənim nənəm rəhmətli deyərdi ki, kız bir eve girdi, o evden onun ancaq meyidi çıxmalıdır. İndi əziyyət çəkməyin qardaş. Mən gəlmişəm, heç arada gedəsi deyiləm. Bəs sağ ol. Az bacı, narahat olma. Elə birazdan anam sənin meyidi çıxaracaq bu qapıdan şöyle. Yaxşı deyiblər. Nə yoğurdum, nə yaptım, hazırca kökə tapdım. Buna deyiblər. Bu Qəmbər hardadır, ye bəs. Gelsin bir mənim yerimi göstərin də. Dedim mən bir hazırlanım, bu eşlərimiz adımı açım qoyum otağa. Yer ver eləyin, əynimin başını dinləşim, düşmə həyətin canına. Qəşə-qəşə burala, otun alağını eləyin, vurum, tərtəmiz eləyim. Gül çiçəyli buna bak, həyət əldən gedir. Arbat. Ay can. Qəndam. Can dədə. Ayağa. Ayağa dur, dur. Bunun yerini göstərin. Baş üstə. Baş üstə dədə, baş üstə. Gel. Gel. Mən ara parısız siz bana. Yerimi göstərik, gəl. Hardan gəlibsən ora. Gəl. Gəl. Gəl, gəl. Gəl. Aparmayın. Gəl. Gəl. Çıx az. Axır. Çıx az. Çıx. Lan yer gəl, gəl. Ala, bu da sumka. Yer azan öyə. Bu ne halədə o? Bunlar sırf dəlidir ki. Hə, xalon necə baxır sənə? Bu əhqablar yenə gözümə girir. Aseç bacundur da, deyirəm bir qapının ağzını səliqəyə sal, əhqabları düz qoydu ilə. Heç bir baxır bəyəm səliqə səhmana, bilmirəm yenə haradadır, itib, yoxdur. Hə, neyinizsə, nə var, nə yox? Yaxşısan? Hə, hə, xalon necədir sənə? Həri? Ay kız gir kılığına da, özü şirin elə, istəd özü bir çayısız ona, bir yemeyizad elə, xoş olam elə yine. İstəd özü bir. İstəd özü bir, bir dənə uşaq olsun, heç olmasa. Sonra min sür onu. Bacı mənimdir, mən deyirəm səni, başa sağırım. Sən onun öbür yüzünü görməm səni, ona görə deyirəm. Həkimə nə yaxşı günahla çıxıb. Hədi tanışım var. Ha, get də, nə qədər biz gedib pul xərcləyəcəyik. Görə, yuxuda da elə görmüşdüm. Görmüşdüm ki, daha axsamırsan. Get qızım, qoy aparsın, get ginən. Və
biraz mehriban ol oyuna, koy həkimə də aparsın sən. Həri, həri. Hə. Az güc olmuşsan? Maşını ada salmaq nədir? Az sakit otur yerində. Ay qız, eşitmirlər səni. Eşidirsən, Nərgiz. Sən maşını Gülbalanın adına saldın ha. Şöyə gəlib oturmuşsan yanımda eləmiş. Nə badə? Nə badə? Dağıdaram, ey aləm yeb. Sən neyin yərəm? Qudurdular, ey onlarda. Yo, yo, sakit otur. Maşını zadada salmaq yoxdur. Məndən icazəsi seçin eləm, eşitir. Ayma, sarıbaşanı. Əgər düzəsin. Ay qız, sənə sarıbaş lazımdır. Yalansın deyək, həmşə gəlb qabağıma qaçırdı, mənə qarşılayırdı, ona görə soruşuram da. Hə, yaxşı, yaxşı, sonra danışarım ki, yaxşı. Heç bacun idi. Nə deyir ki? Heç nə, nə bilmiyəm. Sənim canım, yenə nə haqqa verirəyim ama orada. Əsəbləşirəm, nə bilim, bilməm nə olacaq. Nigaranam da qızım, bilmirəm. Sən niyə gec gəldin, edə oğda? Mənim başım qarşıydı, sən də meydan suluyursam. Nədir, Gülağa ilə getdi, gəzdi, hava qəşən qeydi ona görə. Gülağa ilə gəzdi, bildim, vaxtında gəldi. Ay, mama, saat neçədi ki, səndəki? Nə olubdu ki? Yaxşı, yaxşı. Lab geridə qalmışsan, e? Gələn kimi sarıbaş, sarıbaş. Bəxtə baxı ondayı. Bir adam bir gələr, mama, necəsən? Bir adam anasını soruşar. Sən xeyr olan soruşursun. Ay, mama, sən başqa, o başqa. O mənim qabağıma qaçır. Qabağ qarşılayırdı, xoş gəlmizə, xoş gəlmizə. Daha qaçmayacaq qabağı. Daha birinci, axırıncı dəfə gördün hələ onu. Niyə? Heç nə. Nə olub ki? Göndərdim, getdi. Kim o sarıbaşı? Necə? Necə, necə? Necə gəlmiş, gəlmiş, çıxdı, getdi. Baba, dava qırğın. Göndərə bilmədi, nə olub ki? Ay, qız, sən demək, Rus dövmüş, yox. Aa. Qoşulub nə hilə ilə Atova gəlib oradan. Restoranım yoxdur, da restoranımız. Gəlib ki, o restoranı ye dursun. Restoran da mənim atamındır axı. Təsəvvür elə gələn ki, mənə atamdan qalıb. Bunun da atası işsiz idi, əmim. Gətirib işlədi. Atam gətirib yanında işlədi, indi deyir ki, nə qopartdım, qopartdım da. İstəyirdi ki, nəsə bir yer dursun. Gördü, yox, mən onu zərif döyürəm. Papa necə inanıb ona? Hə, nə bilim, gəl o at ondan sorur. Nəsə, qovladım, çıxdı, getdi. Aaa. Bir dəqiqə deyən idi, indi burada ikisimiz idi, özümüz idi. Toyda onu aparmaq idi, qızım özü apardım, day. Birinci cumdun qabısını durdum. Maşının qabağını elə hücum çəkmizən çıxmışam. Ürəyim açılmışdı da, bacımın toyudu. Bacı, elə yüngüllük eləmək olar. Nə olacaq ki? Sən hükmü qızsan, bir özü aparmağı bilginəndə. Elə şey olar. Neynəmişəm, imama, neynəmişəm. Özü yaxşı aparmadım. Qapısındırmışam, əcəb eləmişəm. Kəndə çıxa bilmirəm, küçəyi. Hamı deyir, o qızın özünü elə aparıb. Denəm, mənim qızım belədir. Hamı, sənə görüb, sənə qədər kətdən söz götürürəm, hamıdan. Kənddəkilərin dişi gücü qutarıb da, bütün günə nə səhəyə... Özüm bilirsən, kənd yerində yaşayırıq da. Da, giyinirsə də giyinmə dəyinmirəm. Üçün sözlə aparmaq. Giyinmişəm, ay, mama, mən. Üçün sözlə aparmaq, fikir ver ki, nə? Nə giyinmişəm ki, neynəmişəm ki, mən? Belə olmaz, axı, qızım. Mama, sən Allah bəhs deyək, onlara qulaq asma. Onlar hamısı geridə qalıb, hamısı dünya görüşləri zəifdir onlar. Sən irəldə gedib ki, nə əldə eləmirsən, neynəmirsən? Deyək, Gülağa ilə evlənəcəm, toyumuz olacaq. Ay, mama, bəs mənim məsələm nə oldu? Məni alırlar, xalam məni alır. Az bayaqdan ona danışıram da. Dedim, özü yaxşı apar günə ki, bacının da məsələsini düzər. Bilmirəm idi, Atova diginə. Belə deyirsən, papa, papa, zəng elə Atova. Başa salonu, bir evdə otursun, bir söhbət edək, bir tapıram bəyəm. Bir söhbət elə Atova diginə ki, bir dənə sənə maşını alsın. Papa Nərgizə gələndə yaxşı aldı. Hələ xəbəri yoxdur ki, bacım qırğın edir. Nərgizə deyib ki, maşını sal günün oğlumun adına. Hə, mən də deyirəm, yox. Nərgizə demişəm ki, yox, salma günən. Mənim özümün planım var, axı. Qoy sən yer beyd edeyim, sonra o maşını salcam. Ay, düzdür, düzdür, baba. Bilməzsən qədrimi. Niyə bilmirəm, ay, baba. Kim deyə o sarıbaş, qabağımdan qaçır hər gün. Ona görə sarıbaşı. Onun adını çəkmiş, alıb, ürəyim bulanır. Gəl düş qabağıma, gəl. Nəyi təlirsən, ey məni? Elə bir süpürməyə sənə baxsın. Burada mənə cavab deyək, təlmək istəfə etmişəm sənə. Bu da bəstdir də, öy meşin budur. Burada qalacaq, getməyəcəm şəhərə. Yalandan deyirsən ki, gəl şəhərə. Vay, döyüm öz, öyümüz, öz iş. Sən mənə demişdin ki, mənim evim saraydı.
Böyledir de o taraf. Bu taraf görünür, o taraftan yaxşı görünür. Ya, buradayım ben. İndi müğənilər çağırmışam, qoy oxuyacaqlar, qulaq asaq. O ne maşındır gətirmişsiniz mənim? Sındıq şüşəli. Maşın mənimdir. Ve sen dedin, mənim başqa maşınım var. Öyle bu yaxşıdır da, cəmaat bunu tanıyır. Xoşbəxt olsun, hə? Hə, olsun, xoşbəxt olsun. Xoşbəxt olsun. Amma. Xoşbəxt olsun, we'll be right back.
meşesi pehpe, kent havası buladı dam deresi pehpe, bu dalların yamadı sık meşesi pehpe. Bir defa kim gelse kulak, bir de gele görsün, her adamı balihidir menzeresi pehpe. Sen öyle sen eşiden bilen, o Esmer'le işiniz bir rəşib, bilmə protein, nəsə iş görürsən. Bunlar ömür boyu düşman oldular, indi nətər oldu dedem, bunlar mehriban oldular. Az onu da bilirsən neler var, onu ilan çalsın, ilan çalsın onu. Elə doğrudan da ilan çalsın, bir ayakı çolak olsun. Gələ. Az böyle vanla getirirler. Ne getirdim de, neyin əməliyəm ya? Elimle getirdim, ayağımla ne fərq var, getirdim de. Belki götür başıma vurasan vanlanı. Hadi görüm ne sirrim var mı? Oğlum gönder. Həmzə dayını gördüm. Təhbi ölürdü, ay məsbəl. Yanında böyle göçək bir dənə gəlin var mı deyil? Kim idaz o? Ne məsləhətdə onu delə ginə. Görən evdədilər. Evdə olarlar ər arvat, hərdə olasıdırlar ki. Ay Nuru. Aa, nə olur? Nə olub, ay qız? Ay Nuru. Yanmışdı, başı gicəlləndi, yıxıldı. Ay Qəmzə, gəlməyinə gəlmişsən, bir dur bunun ayağına bax gör. Ah, nətər de çay xoşunuza gəldi desin, mənim de xoşuma gəldi. Bu məmiz harada qaldı, zəll olmuş, bel qırılmış harada. Sən gəldi, axı keçdi oyunu. İndi gördün mü? Mən gördüm. Mami! Ay Mami! Nə bağlıysam? Nə olsun burada, sən toyumda içi. Bilirəm, elə bir iki təzə olub mənə toy. Bir dəfə olmuşdum, daha örgəncə əliyəm, narahat olmam. Üzümü artdıram, bu yarpaqlar. Ayə bu pencəyini dəyiş, şalvarını dəyiş. Belə millət diyanı, gəlini dalıcan getmək lazım. Bu nədir? Mən giymişəm, qonşu, hər şeyim hazır. Başımda papağım, pencəyim, hər şeyim, narahat olma. Gel, tez elə. Gözlüyü millətlə, əlin zərdən gəlmə görək. Çağırı var mı qız tərəfdə? Keç görək, tez eləsən də çağırıblar. Buyur. Mübarəkdir, mübarəkdir.
hoş geldiniz. Bura keçək biz. Çək gəlin. Nə oldu? Düz yerdə yeriyə bilmirsən, ye sən də. Otur görüm. Mame, təbrik edirəm, mame. Gözə gəldim. Yaxşı, sağ ol. Təbrik edirəm. Qız gözə gəldim.